Bismillahir-rahmanir-rahim və bihî nastaîn vəllahu qayrün-nâsirin və, və muîn. Ramazan məsələlərindən biri də fitrə zəkatı mövzusudur. Şəvvəl ayının hilalı ki görsəndə və Şəvvəl ayının biri oldu, insan deməli fitrə zəkatını ayırmalıdır. Əgər bayram namazı qılacaqsa bayram namazına qədər, bayram namazı qılmırsa, deməli zöhr azanına qədər o fitrə zəkatını müstəhaqqə ən yəni, həmin yoxsula, fəqrə və miskinə, o adamlar ki, onu onlara veriləcək, yəni fitrə zəkatı onlara xərclənməlidir, onlara çatdırmalıdır. Fitrə zəkatı ev sahibi tərəfindən onun ailəsi olanlar üçün verilir. Yəni bir evdə evin başçısı, evi ailəni dolandıran atadırsa, ata öz himayəsində olan insanların, deməli, fitrə zəkatını verməlidir. Digər bir məsələ, deməli, fitrə zəkatının verilməsində qonağın fitrəsidir ki, həmişə deməli, möminlər tərəfindən müzakirə olunur bu məsələ. Qonağın fitrəsi kimin öhdəsindədir? Yəni bir insanın evində Rəşəvl ayının ilk gecəsi, bayram gecəsində qonaq varsa, bu qonağın fitrəsini kim verməlidir? Hökm belədir ki, əgər o qonaq insanın ailəsindən sayılırsa, Yəni çörək yeyəni sayılırsa, bu ev sahibi tərəfindən bu qidalandırılırsa, deməli onun fitrəsini e, ev sahibi verməlidir. Əlbəttə alimlərimiz qeyd edirlər ki, bir gecənin qonağının fitrəsi, yəni bir adam ki, təkcə e, fitr bayramı gecəsi, Şəvvəl ayının ilk gecəsi evə qonaq gəlibsə, deməli və sabahsı da çıxıb gedəcəksə, bunun fitrəsi ev yəsinin üzərinə deyil. Əlbəttə bəzi müştərilər deyirlər ki, bir qonaq ki, fitr gecəsi qrupdan öncə, yəni gün batmamışdan öncə gələr, yəni Ramazan ayının son günü gün batmamışdan öncə gəlirsə sənin evinə və həmin gecə sub azanına qədər sənin qonağındursa, bəzi deməli müştərilərimiz deyirlər ki, onun fitrəsini ev sahibi verməlidir, amma məşhur hökm bu deyil. Məşhur hökm budur ki, o qonağın, deməli, fitrəsi verilir ki, ev sahibi tərəfindən o qonaq ürfdə, cəmiat arasında desinlər ki, elə bu neçə gündür bu qonaq məsələn falan kəsin çörəyin yeyir və bu ev sahibliyidir. Yəni falan kəs bu qonağa ev sahibliyidir və onun ailəsinin tərkib hissəsinə çevrilir bir növ. Bunun çünündə Və bəzən deyirlər ki, ən azı 3 gün, yəni bayramdan 3 gün qabaqdan gəlmiş olsun və ya bayram gecəsi gəlibsə, yəni bayram günü gecəsi gün batmamışdan öncə gəlibsə, bayramdan sonra da məsələn 3 gün qalacaqsa, bu təqdirdə o qonağın fitrəsini ev sahibi verməlidir. Və bəzən məsələn bizlərdə Ramazan ayının sonuncu günü, yəni fitr gecəsi kimnərsə iftar vermək istəyir, amma həmin bu məsələyə görə ki, Yəni bu qonaqların fitrəsi ev sahibinin üzərinə olacaq, iftar verminlər. Bu məsələdə yəni öz müstəhitlərin rəyinə baxsınlar. Əgər təqlid etdikləri müstəhit həmin bir gecəni şərt bilmirsə, həmin 3 gün məsələsidir ya ailədən sayılmaq məsələsidirsə, o adam deməli o fitr gecəsi də iftar verə bilər və qonaqların fitrəsi ev sahibinin üzərinə gəlməyəcək. Fitrə zəkatı insanların, deməli, əsas qida məhsullarından, yəni arpadan, buğdadan, düyüdən, çişmişdən və s., yəni regiondan asılı olaraq bunlar dəyişə bilər. Bəzi yerlərdə əsas qida məhsulu düyüdür, bəzi yerlərdə ola bilsin buğda olsun, bəzi yerlərdə olsun arpa olsun. Bəzi yerlərdən isə bunlar istifadə edilmir, olunmur un istifadə olunur. Yəni adətən şəhər yerlərində belədir ki, insanlar un alırlar və ya çörəyi alırlar. Ailə başçısı ailə üzvlərinin hər birinə görə fəqir və yoxsula 3 kq deməli həmin yayıntı məhsullarından və qidalardan verməlidir. Fitrə verən adam çalışmalıdır ki, ilk fürsətdə, yəni yaxşı olar ki, bayram namazına qədər, yəni bayram gecəsi ayırır, qoyur kənara ya pulunu, ya özünü və bayram namazına qədər və ya bayram günü zöhr namazına qədər deməli, övəm fitrəni kasıb və yoxsula çatdırsın. Əgər insan fitrəni vaxtında kasıba yoxsula çatdıra bilməzsə, boynundan düşmür, onun üzərində borc olaraq qalır. Gələcək ilk fürsətdə və imkan olan kimi, e, deməli, onu sahibinə, yəni həmin fəqirə, miskinə və yoxsula çatdırsın. İnsan fitrəsini din düşməninə, xüsusilə də əhli beyt düşmənlərinə verə bilməz. İnsan öz fitrəsini deməli nəfəqəsi özünə vacib olan insanlara, yəni dolanışıqı özlə ailə başçısına vacibdir ki, övladlarının ruscusunu qazansın, versin. Ailə başçısına lazımdır ki, öz xanımının dolanışığını təmin eləsin. Ona görə mənim məsələn, xanımım kasıbdır, ya övladlarım kasıbdır deyə mənfitənə xanıma və övladlarıma verim, bunu edə bilməz ailədən kənar şəxsə çatdırmaldı. Yəni dolanışığı özünə vacib olmayan insanlara çatdırmaldı fitrəni. Ya qardaşı kasıbdırsa verə bilər, e, bacısı kasıbdırsa verə bilər, ya yax digər yaxın qohumları kasıbdırsa onlara fitrə zəkatını verə bilər. Amma insanın öz ailəsi, atası, anası, övladlarının ən əfəqəsi, yəni onları dolandırmağa görə onların dolanışığı yoxdursa, özləri öz üzvlərini həmin edə bilmirdilərsə, insana vacibdir və onlara fitrə zəka adı altında bir şey verə bilməz. Və həmçinin yaxşıdır ki, insan fitrə zəkatını o yaşadığı kənddən, yaşadığı rayondan kənara çıxartmasın. Əgər sənin yaşadığın kəttə kasıblar varsa, yoxsullar varsa, o fitrəyə ehtiyacı olanlar varsa, sən onu başqa rayona və şəhərə götürə Bilməzsən, əl yəni lazımdır ki, həmin yerdə xərcədənsən. Əgər yaşadığınız ərazidə yoxdusa, o zaman başqa əraziyə onu daşımaq olar.